Hər vaxtınız xeyir, Mədəniyyət kanalının efirində xoş gördük. Həftə ərzində paytaxtımızın mədəni həyatında nəyin, harada və nə zaman baş verəcəyini bilmək istəyənlər teli afişanı diqqətdən qaçırmasınlar. Azərbaycan məhəbbət dastanları arasında orijinallığı və qeyri-adi sonluğu ilə seçilən Əsli və Kəram dastanı. 1912-ci ildə dahi Üzeyir Hacıbəyli xalq dastanları motivləri əsasında Əsli və Kəram operasının librettasını yazır. Və əsər Hüseyin Ərəblinski tərəfindən səhniyə qoyulur. Üzeyir Hacıbəylinin 5-ci Muğam operası aprelin 10-u saat 19-da Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında oynanılacaq. Əsli və Kərəm operası 1912-ci ildə xalq dastanı əsasında dahi Üzeyir Hacıbəyli tərəfindən yazılıb. Elə həmin ildə səhniyə qoyulan opera ondan sonra dəfələrlə opera və balet teatrının səhnəsində oynanılıb. Üzeyir Hacıbəylinin yaradıcılığında xüsusi yeri olan bu operanın 2013-cü ildə təqdim olunan yeni quruluşunun rejissoru əməkdar incəsənət xadimi Hafiz Quliyev, musiqi rəhbəri və dirijoru əməkdar incəsənət xadimi Sevil Hacıyeva, quruluşçu rəssamı isə əməkdar mədəniyyət işçisi Yusif Babayevdir. Əsli və Kəram operası lirik məhəbbət dastanının motivləri əsasında yazılıb. Əsərdə azad məhəbbət, insan şəxsiyyəti və qadın ləyaqətinin qorunması uğrunda mübarizə mövzusu ön plana çəkilib. Bir-birlərini hədsiz məhəbbətlə sevən iki gənc öz arzularının həyata keçməsi üçün bir çox çətinliklərə, qadağalara sinə gəlməli olurlar. Bir çox sınaqlardan çıxırlar, bir-birindən ayrı düşürlər. Nəhayət, sonda Kərəm uzun ayrılıqdan və qərib ölkələrə uzun səyahətdən sonra əslini tapır. Amma əslinin atası, mürtəci fikirli din xadimi olan qəddar qara keşiş bu izdivacın qəti əleyhinədir. Onun qarğışı Kərəmi öz ürəyinin alovu ilə yandırır. Əsli isə bu ayrılığa dözməyib məhv olur. Əsli və Kərəm operası Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında aprelin 10-u saat 19-da nümayiş olunacaq. Pietro Mascagni'nin Kənd Namusu operasına aprelin 13-ü saat 19-da, Nazim Əliverdibəyevin uşaqlar üçün yazdığı Cırtdan operasına isə aprelin 14-ü saat 14-də baxa biləcəksiniz. Aprelin 11-i saat 19-da Azərbaycan Dövlət Akademik Milli Dram Teatrı sizi 1-2 bizimki tamaşasına baxmağa dəvət edir. Bir-birini anlamaq istəyən, amma anlamayan, tapmaq istəyən, amma tapa bilməyən iki nəfərin duyumsal dramı yazıçı Kəmal Abdullanın eyni adlı əsəri əsasında səhnəyə qoyulub. O qədər soyuq, o qədər uzaqsan ki, bax sənə deyirəm, özün bilərsən. Getmirsən, getmə. Sən elə bilirsən ki, sən mənim yanımda, onda mən sənin yanındayam. Tək əməlsizsin, tək. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının Abbas Mirzə Şərifzadə səhnəsində yazıçı Kəmal Abdullanın 1-2 bizimki piyesi əsasında hazırlanan eyni adlı tamaşanın quruluşçu rejissoru Əlif Cahangirli, rəssamı əməkdar mədəniyyət işçisi İlham İlxanoğludur. Tamaşanın bədii rəhbəri, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının bədii rəhbər direktoru xalq artisti Azər Paşa Neymətovdur. Rolları əməkdar artist Ayşad Məmmədov, aktyorlar İlahə Həsənova, Ziya Ağa, Xədicə Novruzlu və Canəli Canəliyev ifa edir. Mənim üçün
en büyük hoş bir arzudur. Benim de. Ama gücüm çatmıyor. Tereddüt, tereddüt, tereddüt. Bir dakika gözle, gözle, bir dakika gözle. Son sözümü deyim. Səhnə əsəri iki fərqli dünya insanının söhbəti, bir-birinə təmassız toxunuşları, ehtirası, sevgisi, peşmanlığı, əsəbi, mübahisəsi yenə də qovuşmaq arzuları üzərində qurulub. Onların dialoqu kişinin xarakteri, kimliyi haqqında geniş düşüncələr yaradır. Bu, iki nəfər bir-birini eşitmək istəyir, amma eşitmir. Görmək istəyir, amma görmür. Duymaq istəyir, amma duymur. Bütün ömürlərini öz ağuşuna alan faciə də məhz budur. Bir-birini sevən, bir-birinə can atan insanların, bir-birinin dünyalarındakı ayrılıq. Elə birinin ölü, o birinin diri olması da simvolikdir. Neçə yaşından tanıyırıq bir-birimizi? Bilmirəm. Bak, sənə, niyə soruşdun ki? Heç. Hər dəfə də məni təzədən anladırsan. Özün elə parırsan ki, güya getmək istəyirsən. Qəhrəmanın əbədi rahatlıq tapmaq arzusunu təcəssüm etdirən Kemal Abdullanın 1-2 bizimki tamaşası Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının Abbas Mirzə Şərifzadə səhnəsində aprelin 11-i saat 19-da oynanılacaq. 1-2 Dram Teatrının bu həftəyə olan repertuarını təqdim edirik. Kemal Abdullanın 1-2 bizimki tamaşası aprelin 11-i, Yuri Polikovun sinif yoldaşları səhnə əsəri isə aprelin 12-si təqdim olunacaq, saat 19-da. Az yaşlı tamaşaçılar Aleksey Tolstoyun Buratino nağılına aprelin 13-ü saat 12-də, böyüklər isə Əli Əmirlinin Şah Qacar tarixi dramına axşam 7-də baxa biləcəklər. Cəlil Məmmədqulzadənin Anamın kitabı aprelin 14-ü saat 14-də, William Shakespeare'in 12-ci gecə və ya hər nə istəsəniz tamaşası isə saat 19-da oynanılacaq. Mən səni sevirəm. Dünyanın ən gözəl, ən dəyərli kəlmələri aprelin 13-ü saat 19-da Gənc Tamaşaçılar Teatrının səhnəsində səslənəcək. Həmin gün təqdim olunacaq tanınmış yazıcı dramaturq Əli Əmirlinin eyni adlı tamaşanın nümayişi zamanı. Aprelin 13-ü saat 19-da Gənc Tamaşaçılar Teatrında Əli Əmirlinin Mən Səni Sevirəm 2 hissəli lirik komediyası təqdim olunacaq. Tamaşanın rejissoru xalq artisti Cənnət Səlimova, quruluşçu rəssamı Tahir Tahirovdur. Müəlliflər tamaşanı lirik komediya kimi təqdim etsələr də, bütövlükdə o, insanın şəxsiyyət kimi formalaşma prosesinə təsir edən ən müxtəlif sosial mənəvi və əxlaqi məsələləri tam ciddiyyəti ilə qabardan dram təsiri bağışlayır. Əsərin personajlarını məhəbbət, həqiqət, ədalət, vəzifə və vicdan borcu, dostluq, yoldaşlıq kimi daimi dəyərlər düşündürür. Xalq artisti Cənnət Səlimovanın quruluş verdiyi Mən Səni Sevirəm tamaşası Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında aprelin 13-ü saat 19-da nümayiş olunacaq. Rusiya Dövlət Kinematografiya İnstitutunun 100 illiyi Müstəqil Dövlətlər Birliyi ölkələrində adlı tədbir çərçivəsində hazırlanan Aleksandr Valodinin 5 axşam tamaşası aprelin 10-u saat 19-da təqdim olunacaq. Məcid Vahidzadənin Bir Səbət Tənhalıq tamaşası Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının kiçik səhnəsində aprelin 12-si saat 19-da oynanılacaq. Aprelin 13-ü az yaşlılar Bremen musiqiçilərinə saat 14-də, böyüklər isə Əli Əmirlinin Mən Səni Sevirəm dramına axşam 7-də baxa biləcəklər. Cəni Radarinin Çippolinası aprelin 14-ü saat 14-də, Əli Əmirlinin Hasarın O Üzü tamaşası isə axşam 7-də nümayiş olunacaq.
Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrında canlı oğlana çevrilmək istəyən taxta Pinokyonun sərgüzəşləri davam edir. Bu həftə sözü gedən mədəniyyət ocağına üz tutan balaca tamaşaçılar Carlo Collodi'nin uzun burun qəhrəmanı ilə yanaşı digər sevilən personajları da görə biləcəklər. Samuel Marşakın Pişiyin Evi Tamaşası Kukla Teatrında aprelin 12-si saat 12 və 14-də, Gianni Radarinin Çippolinası isə saat 16-da rus dilində oynanılacaq. Turp Rus Xalq Nağlı aprelin 13-ü saat 12 və 14-də, Qoğalın Nağlı isə saat 16 və 18-də rus dilində təqdim ediləcək. Şaril Peronun Qırmızı Papaq Nağlına balacalar aprelin 14-ü saat 12 və 14-də, Durna Balığı tamaşasına isə həmin gün saat 16 və 18-də rus dilində baxa biləcəklər. Müslüm Ağamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyası bu həftədə klasik musiqi sevərləri maraqlı konsert proqramlarına dəvət edir. Aprelin 10-u saat 19-da Müslüm Ağamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyası sizi Qazaxıstanın Mezzo Kvartetinin konsertinə dəvət edir. Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin konserti aprelin 11-i saat 19-da keçiriləcək. Konsertin dirijoru Mustafa Mehmandarovdur. Bütün yaşlılar əvvəlcə uşaq olub, amma təəssüf ki, bunu xatırlayan çox azdır. Bəlkə də bir çoxunuza tanış gələcək bu misralar fransız yazıçısı Antoine de Saint-Exupéry-nin Balaca Şahzadə əsərindəndir. Hər kəsin tanıdığı və sevdiyi nağılın əsasında səhnələşdirilən eyni adlı yeni tamaşa bu həftə Azərbaycan Dövlət Akademik Musiqili Teatrının səhnəsində nümayiş olunacaq. Beynəlxalq layihə kimi təqdim olunan iki hissəli şou tamaşa ana dilimizdə səslənən ilk müzikldir. Balaca Şahzadənin quruluşçu rejissoru xalq artisti Cənnət Səlimova bəstəkarı Amerikada yaşayan həmyerlimiz, beynəlxalq müsabiqələr laureatı Ruslan Ağababayevdir. Musiqi rəhbəri əməkdar artist Vagif Məstanov, rəssamı Məryəm Ələkbərli, xoreografı Rusiya Federasiyasının əməkdar incəsənət xadimi, dünya şöhrətli baletmeyster Sergey Gritsay, baletmeysterləri əməkdar artistlər Zakir və Yelena Ağayevlər, səhnələşdirəni Azərbaycan Yazıçılar Birliyinin katibi, şair, yazıcı, publisist İlqar Fəhmidir. Burada yalnız aşıqlar yaşayır, aşıqlar. Biz quşlar? Quşlar hər yerdə yaşayır. Heç kimin yaşamadığı yerə də baxsan, 5-6 dənə quş tapa bilərsən. Əsərin süjet xəttində Balaca Şahzadənin müxtəlif planetlərə səyahətləri obrazlı şəkildə təsvir olunur. Onun qarşılaşdığı personajlarla ünsiyyəti, tamaşaçıya dərin fəlsəfi mesajlar verir. Böyüklərin dünyası, düşüncələri, həyat fəlsəfəsi, sevgi mövzusu balaca bir uşağın gözü ilə və ibrətamiz kəlamlarla anladılır. Tamaşanın qeyri-adi səhnə tərtibatı var. İfaçıların oyunu ilə ekrandakı hadisələrin möhtəşəm sintezi həm də musiqili teatrın səhnəsində daha bir yenilikdir. Balaca Şahzadə obrazını musiqili teatrın 2 az yaşlı aktoru,
Adı Azərbaycanın gənc istedadlarının qızıl kitabına yazılan prezident təqaüdçüsü Atilla Məmmədov və Rahib Məmmədzadə canlandırır. Digər rolları əməkdar artistlər Əlikbər Əliyev, Şövqi Hüseynov, aktorlar Əmrah Dadaşov, Nicat Əli və başqaları ifa edir. Yox, istəmirsən. İstəsəydim bir şey fikirləşərdim. Mütləq fikirləşərdim. Sən məni sevmirsən. Məlumat üçün qeyd edək ki, məşhur fransız yazıçısı Antoine de Saint-Exupéry şah əsəri sayılan Balaca Şahzadəni 1942-ci ildə yazıb. Dünyanın 180 dilinə tərcümə olunan bu nağıl o ədəbiyyat örnəklərindəndir ki, həm uşaqlar, həm də böyüklər tərəfindən daim maraqla qarşılanır. Beləliklə, Balaca Şahzadə tamaşası musiqili teatrda aprelin 12-si saat 19-dan, aprelin 13-də isə saat 12-də təqdim olunacaq. Dəcəl çəpişlərin nağılına uşaqlar aprelin 14-ü saat 12-də, Qızıl Toy operettasına isə böyüklər axşam 7-də baxa biləcəklər. Rus şairi Mikhail Yurievič Lermontovun məşhur Maskarad əsəri bu həftə Azərbaycan Dövlət Akademik Rus Dram Teatrının səhnəsində nümayiş olunacaq. Növbəti afişamızda sizi Rus Dram Teatrı, eləcə də paytaxtımızın digər mədəniyyət ocaqlarını bu həftəyə olan zəngin repertuarı ilə tanış edəcəyik. Aprelin 13-ü saat 12-də Rus Dram Teatrına gələn balacalar Ölmüş Şahzadə və 7 Pəhləvan nağılına, böyüklər isə axşam 7-də Nikolay Gogolin evlilik komediyasına baxa biləcəklər. Aprelin 14-ü Düyməcik azyaşlı tamaşaçılar üçün saat 12-də, Kraliçanın sonuncu etirası isə böyüklər üçün saat 19-da nümayiş olunacaq. Xalq artisti rejissor Aleksandr Şarovski tərəfindən səhnələşdirilən tamaşa Azərbaycan, Rusiya və Amerikanın müştərək layihəsidir. Səhnə əsərinin quruluşçu rəssamı Amerikadan dəvət olunan İrina Kurinina, dekor üzrə rəssamı isə Rusiyalı Nikita Sezenovdur. Maskarad əsəri dahi Rus şairi Mikhail Yurievič Lermontovun dramaturgiyasında önəmli yer tutur. Piyesdə 19-cu əsrin 30-cu illərində Peterburq həyatı. O zaman yaşanan ikiyüzlülük, riyakarlıq, fırıldaqçılıq, xudbinliyi eləcə də kübar cəmiyyətin məşhur paytaxt ballarına, kart oyunlarına, maskaradlara aludə olması kimi xüsusiyyətlər geniş şəkildə əks olunub. Maskarad dünya teatrlarında ən çox səhnə təcəssümü qazanan rus klasik əsərləri sırasındadır. Mürəkkəb dramaturji kompozisiyaya malik olan bu piyes Mikhail Lermontovun yeganə dramıdır ki, müəllif onu əvvəlcədən teatr üçün ayıraraq inadla səhniyə çıxarılmasına çalışıb. Səməd Vurulun adına Rus Dram Teatrında böyük rus ədbi Mikhail Lermontovun 200 illik münasibəti ilə xalq artisti teatrın baş rejissoru Aleksandr Şarovski tərəfindən hazırlanan Maskarad tamaşasına aprelin 12-si saat 19-da baxa bilərsiniz. Azərbaycan Dövlət Yuh Teatrında aprelin 13-ü müəmmallı bir qətlin 3 versiyası, aprelin 14-ündə isə şok tamaşası oynanılacaq saat 19-da. Anton Çexovun İt Gəzdirə Xanım tamaşası Pantomima Teatrında aprelin 13-ü, Underground səhnə əsəri isə aprelin 14-ü oynanılacaq. Saat 18-də.
Aprelin 14-ü saat 18-də Azərbaycan Dövlət Pantomima Teatrının repertuarında xüsusi yer tutan Underground tamaşası nümayiş ediləcək. Səhnə əsərində teatrın bütün yaradıcı kollektivi iştirak edir. Quruluşu ümumilikdə teatrın aktyorlarına məxsus səhnə əsərində rolları əməkdar artist Bəhruz Əhmədli, aktyorlar Nurlan Rüstəmov, Leyla Atayeva, Nuridə Musabəyli, Solmaz Bədəlva, Səbrə Həsənova, Elxan Şahaliyev, İbrahim Tağıyev və Elnur Rızaev ifa edirlər. Underground tamaşası aktyorların fantaziyasında qaranlıq, yeraltı dünyada baş verən proseslərdən, insanın qarşılaşdığı problemlərdən necə xilas ola bilmək bacarığından bəhs edir. Aprelin 9-u və 11-i Beynəlxalq Muğam Mərkəzi sizi Muğam Televiziya müsabiqəsinə baxmağa dəvət edir. İmamətdin Nəsiminin qəzəllərindən ibarət Muğam konserti Beynəlxalq Muğam Mərkəzində aprelin 13-ü saat 19-da keçiriləcək. Qarşıdan gəl görəyim, gəl gələm. Saçın uzun öreyim, gel gel aman. Seninki bir zalime, gel gel aman. Nasıl könül vereyim, gel gel aman. Atışım var, külüm yok. Azərbaycan musiqi sənətinin görkəmli nümayəndəsi, tanınmış pedaqoq, Respublikanın xalq artisti, qədim xanəndəlik sənəti ənənələrinin layiqli davamçılarından biri Hacı Baba Hüseynov. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin imzaladığı müvafiq sərəncama əsasən, sənətkarın 100 illik yubileyi bu ilin sonuna dək müxtəlif mədəniyyət məkanlarında dövlət səviyyəsində qeyd olunacaq. Unudulmaz ifaçının xatirəsinə həsr olunan yubiley tədbirlərindən biri aprelin 13-ü saat 19-da Beynəlxalq Muğam Mərkəzində baş tutacaq. Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə keçiriləcək tədbirdə xanəndənin zəngin sənət və həyat yoluna nəzər salınacaq, ifa etdiyi muğamlar səsləndiriləcək. Dahi Rus şairi Aleksandr Sergeyeviç Puşkinin mistik əsərlərindən biri Qara Toxmaq Qadın piyesi əsasında hazırlanan eyni adlı monotamaşa aprelin 16-sı Heydər Əliyev mərkəzində təqdim olunacaq. Rusiyanın xalq artisti, tanınmış teatr və kino aktyoru Yevgeni Knyazevin ifasında. Неизъяснимо, другие стали шевелиться, глаза оживились, перед графиней стоял незнакомый мужчина. Aprelin 16-sı axşam 8-də Heydər Əliyev mərkəzində Rusiya Federasiyasının xalq artisti Yevgeni Knyazevin, dahi Rus şairi Aleksandr Puşkinin Qara Toxmaq Qadın povestinin motivləri əsasında hazırlanan mono tamaşa təqdim olunacaq. Yevgeni Knyazev tanınmış teatr və kino aktyorudur. O, teatr məktəbində təhsilini başa vurduqdan sonra 1982-ci ildə Moskvada Vaxtangov adına teatrda fəaliyyətə başlayıb. 1996-cı ildə həmin teatrda Qara Toxmaq Qadın tamaşasında German rolunu oynayıb. Əsərə Pyotr Fomenko quruluş verib. Bundan illər sonra Yevgeni Knyazev səhnədə tərəf müqabillərindən imtina edir və Qara Toxmaq Qadını tək yaradır.
Minimum dekorasiyadan istifadə edilən səhnədə Yevgeni Knyazevin parlaq ifası, qəhrəmanları ustalıqla canlandırması tamaşaçılara Puşkin yaradıcılığının seyrinə düşməyə imkan verəcək. Aprelin 11-i və 12-si Heydər Əliyev Sarayı sizi əfsanəvi 1001 gecə baletinə baxmağa dəvət edir. Görkəmli bəstəkar Fikrət Əmirovun ölməz əsəri bu dəfə Rusiyanın məşhur Kreml Baleti Teatrının salislərinin ifasında təqdim olunacaq. Aprelin 11-i və 12-si saat 19-da Heydər Əliyev Sarayında Rusiyanın məşhur Kreml Baleti Teatrının quruluşunda 1001 gecə baleti nümayiş olunacaq. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Rusiya Federasiyasının Mədəniyyət Nazirliyi və Rusiya Federasiyasının Azərbaycan Respublikasındakı səfirliyinin birgə təşkilatı dəstəyi ilə səhnələşdirilən baletin musiqisi, dahi bəstəkar Serinin xalq artisti Fikrət Əmirova, səhnə tərtibatı dünyaca məşhur görkəmli rəssam Serinin xalq rəssamı Tahir Salahova məxsusdur. İki pərdəli baletdə Kreml Baleti Teatrının salisləri, əməkdar artistlər və bir çox beynəlxalq müsabiqələr laureatları iştirak edəcək. Uzun illərdir dünya teatrlarının səhnəsində böyük uğurla nümayiş olunan baletin xoreograf quruluşçusu, teatrın bədii rəhbəri, Rusiyanın xalq artisti Andrey Petrov, geyimlər üzrə rəssamı Olga Polyanskayadır. Qeyd edək ki, Rusiyanın xalq artisti, dövlət mükafatı laureatı Andrey Petrovun 1990-cı ildə yaratdığı bu kollektivdə Rusiya baletinin bir çox istedadlı və tanınmış sənətçiləri, müxtəlif beynəlxalq müsabiqə və festivalların laureatları, balet ulduzları çalışırlar. Dəyərli tamaşaçılar, növbəti afişamızda sizi Nizami Kino Mərkəzinin bu həftəyə olan repertuarı ilə tanış edəcəyik. Sizlərdən çox böyük işlər istəyirəm, çocuklar. Böyük vurğunu yapacaqsınız. Hadi beyler, evdə görüşürüz. Nizami Kino Mərkəzində artıq nümayişə başlayan yeni filmlərdən biri Türkiyə kinematografçılarının ekranlaşdırdığı Aşk Umu lirik komediyasıdır. Nasıl yırtmışlar lan? Şöyle yırtıyorlar baba. As. Diyorlar ki biz hırsız değiliz. Şey pardon, ben size hırsız demek istemedim tabii de. Biz sigortacıyız. Sigorta için geldik. Oğlum bu şakaydı lan. Yarın öbür saat. Genç oğlan Ümit uşaqlığından bəri oğurluq edərik yaşayır. Ümid fürsət tapıb varlanmaq xəyalları qurur. Amma o nə xəyallarına, nə də uzun zamanda axtardığı ailəsinə qovuşa bilir. Gənc qadın Gülüm isə xəyallarına qovuşmağın bir addımlığındadır. Məktəbi yaxşı qiymətlərlə bitirən Gülümün həyatında heç bir problem yoxdur. Və bir gün Gülümün qaraciyər çatışmazlığı ortaya çıxır. Əgər qaraciyər nəql olunmazsa, o öləcək. Bu zaman Ümid ilə Gülümün yolları kəsişir. Ümidin illərdir gözlədiyi fürsət indi əlinə düşüb, amma bu vəziyyət düşündüyü qədər asan olmayacaq. Yaşadığımı heç bu qədər hissetməmişdim. Dil çox deyilir. Sana kızımı öldürürken para veriyorum! Affettin lan bizi! Bir dirhem canım kaldı. Yüreğimde hocanı kaldırmıyor be kardeşim. Və salam, teleafişa işini yekunlaşdırır. Vaxtınızın maraqlı və səmərəli keçməsi üçün mədəniyyət ocaqlarınıza baş çəkməyi unutmayın. Sağ olun, salamat qalın.